Başlasın, kurarsın. Başka. Salam, hörmətli tələbələr. Bu çətin canım və bütün dünyanın çətin bir günündə sizləri salamlayıram və xoş dərslər, evdə oturaraq belə xoş dərslər arzuluram. Sizə ilk olaraq koronavirusla bağlı təlimləri, ən azından 14 qaydanı sizə göstərmək istəyirəm. Bunlara diqqət etməmiz gərəkdir. Birincisi, əllərimizi tez-tez su və sabun ilə ən az 20 saniyə ovalayaraq, yəni bu şəkildə ovalayaraq yumaq. Özünüzdə və ya asqırdığınızda bir dəfəlik dəsmaldan istifadə etmək, yəni bu salfetlər dən istifadə etmək və yaxud salfetkanız yoxdursa, onda dirsək arası bu şəkildə asqıraraq ya öskürməniz məsləhətdir. Evdən kənarda olarkən əllərinizi gözünüzə, ağzınıza və yaxud burnunuza sürtmək, yəni toxundurmayın, mümkün qədər toxundurmayın. Məcbur olmadıqca xarici ölkələrə səyahət etməyin. Əgər xarici ölkədən gəlsinizsə, ilk 14 günü evdə keçirin və bu 14 gün ərzində nə qonaq qəbul etməyin və yaxud heç bir kəsin evdən gəlməyin. İzolə edilmiş əgər biri varsa da onun otağına ağızsızlıq, yəni və əlcəksiz girməyin. Olduğunuz qapalı məkanda tez-tez havalandırın, qapı qollarını, sürahələri, otağı, tayləti, hamamı bu kimi çox istifadə etdiyiniz yerlərdə xlor tərkibli dərmanlarla və ya su ilə yuyun, tez-tez təmizləyin, spitləyin. Dəsmal kimi əşyaları ortaq işlətməyin, paltarlarınızı yüksək dərəcədə yuyun, əl vermək və qucaqlaşmaq kimi təmaslardan qaçınıb, güclü immunitetin olmasını istəyirsinizsə, bol-bol su için, vitamin qəbul edin, limonlu su için və ya bal propolis, propolisdən daha çox istifadə edin. Özünüzdə soyuq dərə hiss etdinizsə, yaşlılara və xroniki xəstələrə təmasda olmayın və maska taxaraq çölə çıxın. Yüksək qızdırma hiss etdiyinizdə və yaxud quru öskürə, yüksək qızdırma, halsızlıq kimi hallarınız olduğunda mütləq maska taxaraq həkimə müraciət edin. Sizə can sağlıq arzu edirəm. İnşallah bizdə Azərbaycanda və yaxud dünyada da azalmağa doğru gedər. İndi başlayaq dərsimizə. Bizim ilk dərsimiz iqtisadiyyat haqqında ümumi məlumat, iqtisadiyyatın evli nəzəri baxımından öyrənilməsidir. Bunu belə böyüdək. Okey. İqtisadiyyat nədir? İqtisadiyyat bəşəriyyətin, adi həyat fəaliyyətinin öyrənilməsidir. Bunlarla da ailə təsərrüfatını idarə edən mənasını bildirir. Bu dərəkdir, ailə təsərrüfatı iqtisadiyyat, ümumiyyətlə bizim iqtisadiyyatın sahələrini baxanda görəcəyik. İqtisadiyyat nədir? Kiçik ailədən başlayaraq böyüyə doğru gedir. Yəni, dünya iqtisadiyyatına doğru gedir. Ailə təsərrüfatını idarə edən dedikdə, ailədə necədir? Televizora kim baxmalıdır? Televizora hansı kanala baxılmalıdır? Kim seçir? Və yaxud qabları kim yumalıdır? Paltarları kim yumalıdır? Yeməyi kim bişirməlidir? Evi kim yığışdırmalıdır? Bunlar hər biri bölünür. İqtisadiyyat da belədir. Hər kəsin işi bölünür. Yəni, kim nə işlə məşğul olmalıdır? Bax, şam yeməyini kim hazırlayır, paltarları kim yiyir, ailənin baxacağı TV proqramında kim qərar verir? Başqa sözlə, iqtisadiyyat bir ailəyə sahib olduğu qız qaynaqları, hər ailə üzvünün qabiliyyəti, çalışqanlığı və istəyənlərini nəzərə almaqla ailə üzvləri arasında bölüşdürülməlidir. Bu nə demək? Yəni, hər kəsin milyonlarla pulu yoxdur ki, istədiyi hər şeyi ala bilsin. Bu, qıt bir qaynaqdır. Yəni, hər kəs üçün bu qıtlıq sayılır. Yəni, mən əgər evdə, tam ki, mən istəyirəm kompüter, bacım istəyir maşın, digər istəyir dəftər, kitab, yəni, digər bacım, tutaq ki. Və bu şəkildə olduğunda, baxın, ailə üzvü, yəni atam və ya anam gəlir qaynağı kimdirsə, onlar baxırlar, kimin istəyir daha önəmlidir. Kitab, dəftər daha önəmlidir. Çünki o dərs oxuyacaq, sonra mənə kompüter lazımdır, çünki mən kompüterlə dərs keçəcəm və daha sonra digər bacıma maşın lazımdır. Aha, bax bu şəkildə sıralanır, kimə nə lazımdır, o ilk olaraq nəyi etməmiz gərəkir? Bunun üçün qıt qaynaqları istifadə etməyi öyrənən bir elmdir ekonomika. İqtisadiyyat haqqında iki anlayışda cəmiyyətdə ailə kimi çoxlu seçimlərlə özləşir. Cəmiyyət görüləcək işləri və onları yerinə yetirəcək insanları müəyyən etməyə məcbur.
budur. Bəzi insanlar qida yetişdirməli, bəziləri paltar tikməli, bəziləri isə kompüter proqramları yazmalıdır. Müxtəlif işləri yerinə yetirilməsi üçün insanlar ayrıldığı kimi, bu işlərin nəticəsində əmələ gələn əmtəbə xidmətlərdə dövlət üzvləri arasında bölüşdürülməlidir. Yəni, kim balıq kürsü yiyəcək, kim kartof, kim Ferrari içməyəcək, kim avtobusa işə gedəcək. Bütün bunlar cəmiyyət qərarlaşdırmalıdır. Necə qərarlaşdırır? İndi biz bunu növbəti slaytımızda və növbəti dərslərimizdə də gedəcəyik. Yəni, bunu qısa nəzərində açmış olsam, yəni kim balıq kürsü yiyəcək? Kim daha yaxşı işləsə, balıq kürsü yemiş olacaq. Kim az işləsə və yaxud az kapasitədə, yəni deyək ki, sabah cəhətdən daha aşağıdırsa, o zaman kartof yemək məcburiyyətlər. Yəni biri müdür olaraq işləyəcək, digəri isə işçi olaraq işləmiş olacaq məcburiyyətdən. Mövcud qaynaqların qıt olduğuna görə onların istifadəsi cəmiyyət üçün həyat önəm daşıyır. Yəni, bir ailə, bütün ailə üzvləri istədikləri hər bilmədiyi kimi cəmiyyətdə onu təşkil edən fərdlərin hamısına arzuladıkları ən yüksək həyat səviyyəsini təmin edə bilmir. Qıtlıq cəmiyyəti malik olduğu sərvətin məhdud olmaq xüsusiyyətidir. Bizdə hər şey, yəni cəmiyyətdə hər şey məhduddur. Qızılımız da məhduddur, neftimiz də məhduddur, pambığımız da məhduddur, enerjimiz, işıq enerjimiz belə məhduddur. Hər şey məhduddur. Hal-hazırda bilirik ki, məsəl üçün, işıq enerjisini almaqdan ötürü ən çox günəş panelləri qurulur. Bu, Azərbaycanda da var. Şamaxıdan gəldiyimizə, Bakıdan şəkli gəldiyimizə, Şamaxıda görəcəksiniz nə qədər panellər qurulur. Və yaxud küləy enerjisi alınır. Küləyin Bakıda bu daha çox qurulur və Bakıdan gəldiyinizdə bu mənədə və yaxud gənc tərəflərdən bir yerdə görərsiniz ki, böyük küləy enerjisi stansiyaları qurulur və bu getdikcə artır. Hətta dünyada daha çox artır. Hollandiyadan, ən çox Hollandiyada da ən yüksəyi İngiltərə, Hollandiyaya çatmaq istəyir və digər ölkələrdə külək enerjisindən daha yüksək enerji əldə etmək istəyir. Hətta bilirsiniz yəqin ki, bu enerjinin külək enerjisindən, daha doğrusu işıq enerjisindən hətta pəncərələrdə Çin bu yaxında bir açıqlama, bu yaxında deyilir, bir ilə yaxındır ki, belə bir açıqlama vermişdir ki, pəncərələrin şüşələrini elə panel şəklində istifadə, istehsal edəcəklər və oradan biz enerji əldə etmiş olacaq. Ekonomika cəmiyyətin sahib olduğu qıt qaynaqlardan necə istifadə etdiyini öyrənən bir elmdir. İqtisadçılar insanların necə qərar verdiklərini öyrənir. Nə qədər istədiklərini, nə aldıqlarını, nə qədər qənaət etdiklərini, əmanətlərini, necə investisiya etdiklərini, insanlar arasında qarşılıqlı münasibətləri, orta gəlirin artımını, işsiz əhali, sayı və qiymətlərin yüksəlmə sayını və s. ehtimalları analiz edir. İndi biz bunların hər ilin növbəti dərslərimizdə bir-bir görəcəyik. Yəni, nə qədər istehsal edilməlidir, nə aldıqlarını, nə qədər qənaət etdiklərini. Çünki qaynaqlarımız qıtdır və ekonomistlər bunu, yəni iqtisadçılar bunu mütləq surətdə bilməlidirlər ki, bizim daxili idarə etməmizdə, ölkə daxili idarə etmək və yaxud dünya qlobal şəkildə idarə etmədə bilinsin. Məsələn, hal-hazırda bilinir ki, insan sayısı artdığına görə yeməklər, yemək insana çatmır. Bəzi ölkələr var ki, məsələn, kərəm fabrikadan çıxır, pomidor fabrikadan çıxır. Yəni, bu şəkildə ət fabrikadan çıxır. Yəqin ki, YouTube videolarında siz özünüzdə onu görmüşsünüz, yumurtalar, düyüdür, bu kimi şeylər hər bir fabrikadan çıxır və bu da qıt qaynaqların artıq çox onun tükənliyinin göstərəcəsidir. Ona görə də mütləq surətdə iqtisadçılar bunları analiz etməlidirlər. Biz də gələcək dərslərimizə daha rahat şəkildə analiz etmiş olacaq. İqtisadiyyatın məqsədi insan fərd və ya cəmiyyətinin yuvağının davamlılığını qoruyaraq daha da yaxşılaşdırmaqdır. Biz bunu anlamaq üçün daha yaxşı, bu əsas iqtisadi fəaliyyətlərə baxaq, sonra keçək iqtisadi kəpənəyə. Əsas iqtisadi fəaliyyətlər istehlak, istehsal, bölüşüm və paylanmadır. Optimal istehlak dediyimizdə, yəni istehlak nə qədər olmalı? İstehsal nədir? İstehsal etmək, yəni məsələn, mənim bu markerim var. Mənim bu markerim var. Bu market istehsal olunur. İstehsal budur. İstehlak nədir? Bunu istehlak etmək istəyən, yəni bunu kimlər ala biləcəm? Mən kimlərə istehlak edəcəm bunu? Bölüşüm. Kimlər pastadan nə qədər alacaq? Yəni, bu istehsal olunan məhsuldan kimə nə qədər verəcəm?
paylama isə əsas məmələrdə paylaması necə təmin olacaq? İndi biz bunu Merkio'nun 10 qanununda daha yaxşı görəcəyik. Paylamada, yəni mən bunu kimə nə qədər paylamalıyam? Bu bölüşdürdüyümü hansı üsullarla paylamalıyam? Bunu istehsal dərsimizdə daha yaxşı anlayacaqsınız paylama hissəsini. Çünki paylama necə bir şeydir? Məsələn, mən bir mərkəzəm və mənim filiallarım var. Bu filiallarda mən mərkəz olaraq, mən mərkəzimi harda durmalıyam ki, mən filiallarıma daha yaxşı verim. Və yaxud, mən istehsalçıyam və mən istehsalçı olaraq istehlakçılara elə yerdə bir filialımı və yaxud baş ofisimi açmalıyam ki, mən istehlakçılarıma rahatlıqla çatdıra bilim. Həm maliyyət cəhətdən az olsun, həm də ki, qazancım yüksək olaraq vaxtdan qazanmış olum. Əsas iqtisadi variantlar isə istehlakçı, istehsalçı dövlət və xarici dövlət. İndi keçdik iqtisadiyyat cəfənəyinə. Bizim iqtisadiyyat cəfənəyimiz ən önəmli bilgilərdən biridir. Əgər bu iqtisadiyyat cəfənəyini tam anlamış olsan, onda bütün hər bir iqtisadi proses bu cəfənəyin üstündə gedəcək. Yəni, daha yaxşı, digər mövzuları daha yaxşı anlamış olacaqsınız. Bu şəkildə biz bir iqtisadiyyat cəfənəyi quraq. Bəli, bizdə nədir? Dövlətdir və xarici dövlətdir. Bu hissəyə yazaq. Bizdə nədir? İstehsalçı və istehlakçı var. Ortada dövlət yerləşir və kənarda xarici dövlət yerləşir. Bu nədir? Bax, istehsalçı nə istəyir? Maksimum fayda. Yəni, mən istehsalçıyam. Mən bu markeri istehsal edirəm. Mən bu markeri istehsal edərkən nərdə etmək istəyirəm? Maksimum istehsalçı olaraq maksimum qazan gəldə etmək istəyirəm. Çünki istehsalçı, mən buna az maliyyət xərcləyərək maksimum qazan gəldə etmək istəyirəm. Ona görə də yazdıraq bura. Maksimum qazanc. Maksimum qazancı necə əldə etmək istəyirəm? Minimum xərclə. Minimum maliyyətlə. İndi fikirləşin ki, bunu siz alansınız, yəni istehlakçısınız. Siz bunu necə almaq istəyərsiniz? Minimum xərc, yəni minimum pul ödəyərək, minimum xərc çəkərək maksimum fayda əldə etmək. Tutaq ki, bunun qiyməti nə qədərdir? 50 qəpikdir, məsələn, 50 qəpikdir. Mən bunu 50 qəpik alıram, bir həftə işlətməyim. Bütün dərslərdə, indi tələbəsiz də bilirsiniz özünüz aldığınız markerləri necə işlədirəm. Bir həftə işlədirəm və baxıb 50 qəpik verərək bir ay işlədirəm. İki dənə markam var mənim əlində. Sizcə hansını alarsınız? 50 qəpik verir, hər ikisinin qiyməti 50 qəpikdir. Və 50 qəpik verərək bir ay işlədənini alarsınız, yoxsa bir həftə işləyənini? Təbii ki, bir ay işləyəni alarsınız. Yəni, aldığınız hər bir məhsulu maksimum faydalanmaq istəyirsiniz. Yəni, bir ay istifadə etmək ona maksimum fayda da deyəninə görə. Bu şəkildə mən istehsalçının istədiyi, istehsalçının istədiyi maksimum qazanc və minimum maliyyətlə. İstehlakçının etdiyi maksimum fayda minimum xərclə. Dövlət nə istəyir? Dövlət istəyir bu istehsalçı və istehlakçının rifahını. Rifahı dediyinizdə, yəqin ki, bilirsiniz də rifah nədir? Yəni, bir dövlətdə sakitçiliyi lazımdır. Yəni, hər bir, həm xalqın, həm dövlətin, həm satanın, həm alanın hər şey istədiyi kimi olsun. Yəni, rifah, orta bir rifah, optimal bir rifah hər ikisi üçün. Xarici dövlət nə istəyir? Xarici dövlət bunların hər üçün istəyir. Yəni, maksimum qazanc istəyir, maksimum fayda istəyir və rifah istəyir. Niyə rifah istəyir? Biz bilirsiniz ki, yəqin ki, dövlətlər arasında tarix oxuyanlar daha yaxşı bilər onu. Əgər dövlətlər dövlət daxilində çəkişmələr olsa və yaxud zəlzələli bir zona olsa,
və yaxud xarici dövlətin həmin dövlətlə bir müharibəsi olsa, məsələn Suriya kimi və ya Libya kimi bir ölkədir, orada iqtisadiyyatın artmağı mümkün deyil. Yəni ona görə heç bir xarici dövlət də orada gedib nəsə bir şirkət və ya holding qurmur. Ona görə də xarici dövlət istəyir ki, dövlətin rifahı olsun və istehsalçı maksimum fayda əldə etsin. Özü olaraq istehsalçı kimi girir və istehsalçı da hətta istehsalçı kimi girsə belə orada rifah istəmiş olacaq. Yəqin ki, bu iqtisadiyyat kəpənəyinizi anladınız. Mən bu iqtisadiyyat kəpənəyinin çəkmişətini indi sizə, hər birinizə göndərəcəm ki, olsun sizdə. Sonra. Gəlin əsas iqtisadi sistemlər. Əsas iqtisadi sistemlər kapitalizm, sosializm və qarşı iqtisadiyyatdır. Kapitalizm sərbəst bazar iqtisadiyyatı, liberal iqtisadiyyat, xüsusi mülkiyyətli iqtisadiyyatın payının çox olması və üstün vergi tutmasıdır. Mərkəzdən planlı iqtisadiyyat sosial iqtisadiyyatdır. Sosializmli qarşı iqtisadiyyat, yəni qarşı sistem dediyimizdə isə bu artıq hər ikisinin qarışımından söhbət gedir. İndi bunu üçüncü mühazirəmizdə bunların daha ətraflı şəkildə öyrənəcəyik. İndi isə bir ilk girişə baxaq. Kapitalizm fəlsəfəsi. Kapitalizm fəlsəfəsi insan ağıllıdır, egoistdir. Sərbəst olar ki, xoşbəxtliyi daha rahat qazana bilər. İctimai xoşbəxtliyi, fərdi xoşbəxtliyi təmin edərək əldə edilə bilər. Fərdi azadlıq və cəhd önəmlidir. Daxiləsinə ehtiyac yoxdur. Ağıllılıq, fərdiyyətçilik və pragmatizm, azadlılıqdır. Burada kapitalizm, yəqin ki, siz özünüzü çox yaxşı bilirsiniz, çox yaxşı inkişaf etmiş ölkələrdə, Amerika kimi bir ölkədə kapitalizm qətiyyən qarışmır, hər şey sadəcə olaraq iqtisadçıların və inkişaf edən şirkətlərin əlindədir və burada ağıllılıq və egoistlik deyəndə nə nəzərdə tutulur? Baxın, egoistlik, ağıllısan, eyvallah, ağıllıdır. Egoistlik nədir? Yəni, kiçik bir şirkəti görür ki, bu inkişaf edir və buna rəqib ola bilər. Bu rəqabəti aradan qaldırmaq üçün elə kiçikən, balacaykən onu əlindən alır şirkəti. Məsəl ki, hər birimiz bilirik, yəni Facebook səhifələrimiz var, hər kəs bilir Facebooku. Max Zuckerberg, Facebookun, deyək ki, kəşf edəni və CEO-sudur. Deməli, Max Zuckerberg nə nədir? WhatsApp aldı, Instagram aldı. Sonra birini daha almışdı. WhatsApp, Instagram. Deyək ki, tamam, WhatsApp, Instagram aldı. Niyə aldı? Hal-hazırda necədir? Instagram Facebookdan daha üstündür. Bax, onu ilk başlarda analiz etdilər. Kim nəyin istifadədir? O bayaq göstərdiyi nədən nə qədər istifadə olunur? Kim istifadədir? Nə qədər istifadədir? Nə qədər qazancı ola bilər? WhatsApp da yenə elə. Baxdılar ki, inkişaf edir. İnkişaf etdiyi kimi anında həmin şirkətləri aldılar. Və necə olur? Dövlətdə şirkət büyüdü və dövlət ona qarşı bilmir. Və yaxud belə bir şey deyim. Deməli, 2009-da, səhvləmizdə, 2009-da kriz oldu, dünya krizi oldu və dünya krizi zamanı bir dövlət, iki bank, Amerikada iki bank, yəni olan banklardan biri baxmağa başladı krizdə. Və baxmağa başladığı anda digər yandakı bank fikirləşir ki, mən buna kömək etməliyəm. Əgər kömək etməsəm, onda mən də batmağa başlayacağım. Niyə? Məsəl üçün, bu bankı biri batır. Baxın, iki bankdır. Bankın biri batır. Biri batır, batdığı eşidən insanlarla bu bankdakı pullarını gəlib götürmək istəyirlər. Gəlib götürdük ki, bu bank batır, həqiqətən batır bu bank. Və bu bank batdıqca bu pulu verməyə bilər. Və bir-ikisinə verdikdən sonra bu bank digər banka, yəni A bankı, B bankına kömək etməyə başlayır. Arxa tərəfdə buna pul ötürür. Öz pulundan bunu ötürür. Niyə ötürür? Və bu hər dəfəsində verir. Yəni, kim gəlsə pulunu verir, kim gəlsə pulunu verir və görürlər ki, bank batmır. Axı, batan bank pulu verə bilməz. Və beləliklə, B bankına batmamağa başlayır. Və bunun səbəbi nədir? Bunun səbəbi odur ki, əgər bu B bankı batmağa başlasa, insanların psixologiyası deyə bir şey var. Yəni, psixoloji olaraq bu bankada pul qoyan insanlar fikirləşər ki, ayda krizdir, mən onlar gedim, mən də pulumu götürüm, birdən pulum batar. Və ona görə də gəlib bundan da istəyəcəklər və bundan da pulu götürmüş olsunlar. İndi bank dərsimizdə, bank və kreditlər dərsimizdə görəcəyik.
Ki banklar neyle işliyorlar? Banklar insanların koyduğu depozitlerle işliyorlar. Yani senin koyduğun depoziti diğerine kredi olarak verip pul kazanır orada. Ama pulu yoksa artık BM'ye pul dağılmayacak. Ona göre de bu B bankına köme yetmedi ki özle bakmasın ve belirlikle her iki bank bakmamış olur. Kapitalizmin işleyiş mekanizmi tam rekabetli şart, rekabet şartları, serbest bazar rekabet sistemi, elastik kıymet mekanizmi, minimum dövlet, maksimum hususi güç, hususi sektör hakimiyetinde serbest bazar iktisadiyatı, öz başına durmadan en yakşı neticeni elde etme hususi sektör ve bazar. Yani dövlət burada yoxdur. Demək olar ki, yox səviyyəsindədir. Sosializm fəlsəfəsi. Sosializm fəlsəfəsi ictimai rifah və hədəflərin üstünlük təşkil edir. Sosializmdə ümumiyyətlə sosializm bilirsiniz ki, Sovet İttifaqı vaxtı Azərbaycanda 70 il ərzində sosializm quruluşunda, sosial sistemində yaşayıb və yəqin ki, nənə babalarınızdan və yaxud atalarınızdan eşitmişsiniz orada həmin vaxtlarda dövrdə necə idi yaşayış tərzi. Yəni, pulun olsa belə sən heç bir şey, artıq heç bir şey ala bilməzsən, artıq heç nə dikə bilməzsən, xarici ölkələrə, yəni Sosialist Respublikasından kənara çıxa bilməzsən, inkişaf edə bilməzsən, yəni hər bir şey planlı idi, yəni dövlət nə deyirsə onu etmək məcburiyyətində idi, onun verdiyi qədər yaşamalı idi və ən pis tərəfi də, sosializmin ən pis tərəfi, biz bayaq dediyik, bölüşüm və paylamanı. Bunu silim, gözlüyorum, silim. Bəli, biz bayaq dedik ki, bölüşüm və paylama dedik. Bölüşüm nə idi? Yəni, kimə pastadan bir pasta fikirləşin, yəni bir tektop fikirləşin, yumurum. Bunlar nə qədər düşünəliydi? Sosializmdə belədir, 10 nəfər varsa, tutaq ki, mən 5 nəfərdir. 1, 2, 1, 2, 3, 4, 5, 6. Tutaq ki, bura bərabərdir. Sosializmdə nədir? Bir işləsən də, işləməsən də hər kəs bərabər alacaq. Yəni, istədiyin qədər tutaq ki, mən də işləyirəm və yaxud siz də işləyirsiniz. Məsələn, iki nəfər, digər şəxs də, beş şəxs də işləyir. Mən daha çox işləyirəm, tutaq ki, İpək kombinasında işləyirəm və beş dənə dərcaha baxıram. Dərcaha baxıram, oldu? Və bu beş dərcahdan daha çox istehsal etmişəm buna. Digər isə üç dərcaha baxıram. Dərcaha baxın və daha az işləmci olun. Amma buna baxmayaraq, hər ikimiz bərabər maaş alırız, eyni qədər. Tutaq ki, 50 manat. 50 manat maaş alırız. Bu düzgündür. Məncə deyil. Və sosializm fəlsəfəsi bunu deyirdi. Yəni, hər kəs bərabər olmalıdır. Nə qədər düzgündür bərabər olmalı? Axı, birinin oxuma səviyyəsi, birinin anılıq səviyyəsi daha üstündür. Çünki o əziyyət çəkir, uşaqlığından oxuyur. Dilə oxuyur, ingilis dili məsələ ki, və yaxud rus dilini öyrənir, və yaxud digər dilləri öyrənir, daha çox təhsil alır, magistr oxuyur, aspirantur oxuyur, o vaxt üçün deyirəm, aspirantur oxuyur, doktorantur oxuyur və gəlir digərlə eyni maaş alır. Nə qədər düzgündür? Düzgün deyil. İctimai rifah və hədəflər üstünlük təşkil edir. Fərqi rifah, ictimai rifahdan olar. Əvvəl ictimai mənfəz, sonra fərdi mənfəz. Baxın, ictimai mənfəz, yəni dövlətin mənfəzdir, sonra təhsil mənfəzdir. Maksimum dövlət idarəetməsi və müdaxiləsi mərkəzi planlı iqtisadiyyat. Yəni, sizin yediyinizdən, içdiyinizdən, qeydiyinizdən, gəzdiyinizdən hərəkətlərcə olmuş, hər şey planlaşmış şəkildədir. Hal-hazırda, məsəl üçün, indiki dövrdə deyək ki, Şimali Koreya elə şəkildədir. Yəni, hətta onlar geyimlərində belə standartlar var, saç düzümlərində standartlar var, yiyəcəklərində, içəcəklərində hər şeyində standart var. Bu nə qədər davam edə bilər? Sosializm işləyiş mexanizmi dövlət əli ilə mərkəzi planlamaq, xüsus sektoru yox, sərbəst bazar iqtisadiyyatı yox və ictimai sektor və dövlət yoxdur. Qarışıq iqtisadiyyat, qarışıq iqtisadiyyat sərbəst bazar iqtisadiyyatının nizamlı işləməsidir.
iqtisadi krizlərə, müdafiə krizlərindən tək başına çıxa bilməmək, bu şəxslər daxilində dövlət bazar iqtisadiyyatından dəstək yox. Bu daha olgun bir iqtisadi sistemdir. Çünki əslində iqtisadçılar özləri də bunu düşünürlər ki, qarşılıq iqtisadiyyat daha düzgün sistemdir. Çünki kapitalizm də necədir? Bu sosializmdir. Kapitalizm də necədir? Kim güclüdürsə alır. Məsəl üçün 5 nəfər yenə böldüyümüzdə 5 nəfər biri daha güclüdürsə bu qədərini götürür. Digərləri isə bu hissəni bölüşmək məcburiyyətində qalır. Bax, bura bir adamın, məsələn, bir insanın, bu da digər insanlardır. Üçüncü insanın, dördüncü insanın və ya beşinci insan. Yəni digərləri daha azdır. Bu kapitalizm. Qarışıq sistem necədir? Qarışıq sistem dövlət tərəfindən tənzimlənir. Dövlət bazarı o iqtisadi köpənəyini biz onu dedik. Yəni o rifahı qoruyur. İstehsalçı ilə istehlakçı arasındakı rifah qorunur. Əsasən budur. Qarışıq iqtisadiyyatda sərbəst bazarlar iqtisadiyyatının nizamlı işləməsi. Məsələn, buna bir şey də misal göstərə bilərəm. Bilirsiniz ki, Azərbaycan qarışıq iqtisadiyyatı sistemi ilə idarə olunur. Məsəl üçün, bizdə 2 qabaq, 3 qabaq xata devalvasiya başladı və devalvasiya necə oldu? Dövlət banklara kömək elədi, kapital kömək, yəni pul kömək elədi və bu şəkildə krizləri müdaxilə etmiş oldular, krizlərə. Və yaxud, belə deyək, exchange-ləri bağlamağa icazə vermədilər, çünki dolar rezervi azalırdı, dolar rezervi də azaldığında bizim iqtisadi gücümüz azalmış sayılır. Ona görə də icazə vermədilər. Və bu da çox düzgün bir addım idi. Krizlərdən tək başına çıxa bilməmək, hətta əqiqətən də çıxa bilməmək tək başına və bir çox şirkət batdı və yaxud kiçik işlətmələr batdı. Bu şəxslər daxilində dövlət bazar iqtisadiyyatının dəstək olur. Qarşı bir iqtisadiyyatın işləyiş mexanizmi xüsusi sektor üstəcə qeyri-hökumət təşkilatları üstəcə dövlət. Yəni, bu üçünün birləşməsi şəklində işləyir. Bu da dövlət formalarını nəzarət etmək, istehsal vergi dəstək, istehsallara maksimum qazanc əldə etmələrinə, istehsalçılara maksimum fayda əldə etmələrinə və tələb təklifin bazarı qorumağa qoruduğunu göstərən sxemdir qarşı iqtisadiyyat üçün. İqtisadiyyatın sahələri nədir? İqtisadiyyatın 4 sahəsi var. Mikro, makro, mezo və mega. Mikro iqtisadiyyat. Bunları oxuyarkən, yəni daha çox görürsünüz, yarısı saxlamaq istəyirsinizsə təriflərini falan, bunların sırasını qarışdırmayın. Çünki daha rahat tərifləri yadda qalmış olur o zaman. Aha. Mikroiqtisadiyyat, istehsalın və xidmətin müəssisə, firma səviyyəsində araşdırılması, təşkili və idarə edilməsi deməkdir. İqtisadiyyatın özəyini təşkil edən müəssisədə firmalar, şirkət və s. özəlliyi xidmətin daha təmələri qurulması, modellərin seçilir və az xərclərə daha çox və daha keyfiyyətli məhsul buraxılmasına çalışılır. Bu dairədə istehsal xərcləri mənfəət, qiymət, əmək haqqı, tələb təklif kimi iqtisadi amillərdən daha qazanc şəkildə istifadə olunur və idarədə daha çevik formada seçilir. Bax, mikro iqtisadiyyat dediyimizdə daha qısa və daha anlaşılır formada belə deyə bilərəm ki, dövlət daxilində olan burada şirkətlər, işlətmələr, mağazalar falan bunların hər biri mikro iqtisadiyyata aiddir və yaxud bizdə universitet mikro iqtisadiyyata aiddir. Necə yəni mikro iqtisadiyyata deyərsiniz ki, bura alış-veriş mərkəzi deyil. Əslində, alış-veriş mərkəzi deyil, bəli, bazar deyil, amma necə bazar? Burada təhsil bazarıdır. Məsəl ki, siz tələbələr, biz yəqin ki, bilirsiniz ki, bütün bu demək olacaq. Yəni, hər bir universitet Azərbaycanda özü-özü maliyyələşdirir. Necə? Yəni, ödənişli tələbə bizə pul ödəyir, sadəcə dövlət sifarişlərini, dövlət tərəfindən ödənilir daxili və biz öz pulumuzu özümüz xərcləyirik. Yəni, maaşı da sizin verdiyiniz puldan alırıq, buranın universitetin təmiri də sizin verdiyiniz puldan təmir olunur və yaxud avadanlıqlar həmin pullarla alınır. Yəni, sizə yaxşı olacaq və ya bizə yaxşı olacaq şəkildə, sizə və bizə yaxşı olacaq şəkildə daha doğrusu. Təhsil, yəni, deyək, xidmət alınıb satılır. Ona görə də universitetdə mikro iqtisadiyyata daxildir. Hər bir ölkənin və regionun iqtisadiyyatı, makro iqtisadiyyat, makro iqtisadiyyat hər bir ölkənin və regionun iqtisadiyyatının bütövlükdə öyrənilməsi, araşdırılması və təhlili deməkdir.
Makro iqtisadiyyat səviyyəsində cəmiyyətin, ölkənin, milli iqtisadiyyatın ən başlı iqtisadi problemləri dayanır. Burada ictimai məhsul, məcmusu, milli gəlirin, kəmiyyətin, onların artımı, bölgüsü, sosial tələbatların təmin olunma səviyyəsi və s. kimi problemlərin öyrənilməsi və həlli yollara başlanır. Mikro iqtisadiyyatda necədir? Mikro, yəni hər şirkət özünü idarə edir və öz problemlərini həll edir. Makro iqtisadiyyatda, yəni ölkə daxilində. Məsəl üçün, dövlət idarə etməsi makro iqtisadiyyatdır. Milli gəlirin təyin edilməsidir, ictimai məşğulların məcmusudur, bölgüsüdür, sosial tələbatlardır. Bunların hər birinin ölçülməsi makro iqtisadiyyatdır. Görürsünüz, baxın, mikrodan bir adım qalxdıq makroya. İndi meza iqtisadiyyata baxdıq. Meza iqtisadiyyat, makro iqtisadiyyatın yarı sistemidir. Bir-birinə üzvü bağlı sahələrə kompleksdir. Məsələn, aqrar sənaye kompleksi, aqrar biznes, hərbi sənaye kompleksi, bunların maddə əsaslarını, əmək bölüsü və kooperativləşmə təşkil edir. Baxın, mikro, makronun bir üstüdür, mezo, makronun bir üstüdür. Yəni, mezo, makronun iki əsas birləşməsinin, əsas sahələrinin birləşməsindən ibarətdir. Meza iqtisadiyyat, bu anlayış altında bütövcü dünya təsərrüfatı, başqa sözlə, beynəlxalq dünyada iqtisadiyyat baxa düşünür. Məsəl üçün, indi bilirsiniz, koronavirusundan bağlı da ölkələrdə krizlər baş verməyə başlayır. Artıq, çünki itirilən pullar, yəni heç bir işləmədiyi üçün inanılmaz dərəcədə pullar itirilir və hətta dünya banklarının, dünya iqtisadçılarının belə deyə açıqlamasına görə indiyə qədər 27 trilyon dollar itirilib. Yəni, bu, baxın, bu artıq meyda iqtisadiyyatına gedir. Yəni, dünya iqtisadiyyatında problem var artıq. Bu, beynəlxalq miqyasda iqtisadiyyatdır. Meyda iqtisadiyyatın problemidir bu. Aha, ümumiyyətlə, biz bir şey, biz bayaq dedik, heç minimum, məsələn, istehsalçı nə istəyir? İstehsal eləyə. Minimum maliyyətlə maksimum qalan gəlirini istəyir. Minimum maliyyətlə maliyyət, üstə gəlindən fərq, yəni sənin qazancın. Bərabər bir xaric gəlirəm. Yəni, mən bunu, tutaq ki, burada bu nədir? Maliyyət üstəgəl, mənfə. Mənfə, mənfə, xalis gəlir. Biz bayaq nə dedik? Baxın, buradan xırda bir iqtisadiyyat çəpənəyi yenə çəkəyim. Sizə rahat olsun deyə. Deməli, nə idi? İstehsalçı nə istəyirdi? Maksimum qazanc. Maksimum qazancı necə edilmək istəyir? Minimum maliyyəti. İstehsalçı nə istəyir? Maksimum fayda. Bu maksimum faydanı necə edilmək istəyir? Minimum xərclə. Dövlət nə istəyir? İfa. Yəni, hər ikisinin ifahını istəyir. Və xarici dövlət hər üçün istəyir. İndi baxırıq buna. Mən istehsalçıyam. Maliyyət. Maliyyət nədir? Mənim bunu istehsal etmək üçün nə qədər pula ehtiyacım olduğunu göstərən bir ifadədir. Belə deyək. Məsələn, mən bunu istehsal edirəm 10 qəpiyə. Tutaq ki, 10 qəpiyə istehsal edirəm. Oldu. Üstünə gəlirəm. Mən bunu ne için? Qazan gəldə etmək istəyirəm. Məsələn, 40 qəpik qazan gəldə etmək istəyirəm. Hər market. Onda mən satış qiymətim. Yəni, xaric gəlirim. Nə qədər olacaq? 0.50. Bax, xaric gəlir budur. Mənfət budur, maliyyət budur. Məsələn, bir ola bilər. Tutaq ki, ona xaric gəlir. Mənfətimi mən
götürmeyi istedim. Sen bunu ben indi özüm için bilirdim. Ama böyle bir şey var. Bazarda gelen derslerimizde daha yaxşı oluyor. Bazarda sen istediğin kıymetli koyabilmezsen. Çünkü bazarın öz kıymetleri var. O Adam Smith demiş, görünmez bir el var bazarı idare edilen. Ve bu bazarı idare edenler artık bir məhsulun kıymetini koyuyorlar. O yüksek sattığında, mesela eyni faydanı elde edilen, bunu sadece iki firmada eyni faydanı, yani her birini bir ay istifade edebilirim. Ama bu da 50 kapıya satılır, diğer A firması. Ben size bunu satıram 70 kapıya. Ağzından alarsınız. Hem ki gidip A firmasından alarsınız da. Bu normal bir şey. Hem öyle bu talebeler için. Yani her birimiz öyle olmuşum. Özellikle bizde, ben Bakı Dövbe'de okuyanda böyle bir şey var idi. Ben bu yolaşım gelip kısır muhazirelen kısır olan için bir kapıyı yer takmıştım. Hamadan yılırdı, gelirdi orada, çaktırırdı, geçirip gelirdi. Hatta tip üniversitenin yanına, tesadüfen Bakı Dövlet'ten gelirdi tip üniversitenin yanına. Orada çağırıp geldi. Çünkü daha çok sert edildi. Ve buna göre de mecburdu bütün saçı kısırı çıkaranlar veya markerler, marker satanlar. Bunların her biri mecburdu ki pazar kıymetine uygun bir kıymet koysunlar. Ona göre de biz esasen menfaatimize bakıyoruz. Mənfəətimiz nə qədər istəyirik? Kitabçı mənfəətini istəyirəm 0.4 qəpikdən üstü. Onda bunu maliyyətindən salmış olmaq ki, mənim xaric gəlirimdə, yəni satış qiyməti 50 qəpik olacaq. 50 qəpik olacaq, artıq ola bilməz. Onda mən əgər daha çox mənfəət əldə etmək istəyirəmsə, mən maliyyətindən aşağı salacağım. Kitabçı 10 qəpik deyil, 5 qəpik məsəl üçün. Ya da 8 qəpik deyək ki, istehsal etmiş olacaq. Onda mənim götürdüyüm, yəni biz hər zaman mənfəəti bu şəkildə hesablamalıyıq. Xalis gəlir çıxırsın maliyyət. Yəni mən maliyyətindən sadəcə sala bilərəm. Bəs yaxşı, maliyyətdən saldığınızda əvvəlki keyfiyyəti verə bilərək bilməlidir. Bu da bir başqa sualdır. Yəni bu özü bir problemli bir məsələdir. İndi keçdi Qriqor Məlkünün ekonomika haqqında bölüşündə. Deyək ki, ekonomikanı 3 hissədə 10 prinsipi qısa şərh etmişdir. Qriqor Məlkü Harvard Universitetinin professorudur, gənc yaşlı professor olub və özünün də ekonomika kitabını çıxardı və biz də o kitabdan daha çox istifadə edirik dərslərimizdə və bunu başqa deməyi unutdum. Yəni, mən bunu kitabından istifadə edirik. Daha çox dərslərimizə düzdür, digər kitablar da var, amma ən çox istifadə etdiyimiz məqbul. Həm asan dildən yazılıb, həm də çox istifadə olunan dünyanın 35 ölkədə və universitetlərində, 65 ölkəsinin universitetlərində, yüksək universitetlərində ekonomika dərsi sırf məqbulun ekonomik kitabından keçirir. İndi baxaq, görək ki, mən Qriqor Məlkü ekonomikanın 3 ismi, 11 ismi qısa necə şərh edir? Birincisi, insanlar qərarlarını necə qəbul edirlər? İkincisi, insanlar arasındakı münasibətlər? Üçüncüsü, bütövlükdə iqtisadiyyat necə işləyir? Deməli, prinsip 1. İnsanlar seçimlərlə üzləşir. Ardından xoşunuza gələn hər hansı bir şeyi əldə etməyə, xoşmadığınız digər bir şeyi verməyə məcbur olun. Buna görə də qərar vermək üçün qarşımızdakı bir məqsəd digər ilə müqayisə edib seçim etmək tələb olunur. Məsələn, elm öyrənən bir tələbə sərf etdiyi hər bir saat üçün digər fəaliyyətlərini yatmağa, belə çözdürməyə, televizora baxmağa, yaxud işləməyə sərf edə bilməyəcəyi vaxt deməkdir. Baxın. Bu prinsip nəyi göstərir? Biz bayaqlara bu kapitalizm sistemləri anlattığımızda kapitalizm, sosializm və qarşı sistem demişdik. Kapitalizmlə sosializmin fərqi baxımındadır. Bu insanların seçimindədir. Yəni, mən bir insan olaraq, mən seçirəm ki, bu yaşıma qədər oturum, oxuyum, eləyim, dərs oxuyum, yatmayım, biraz və sürməyim, televizora baxmayım və yaxud digər hobilərindən məsul olmayım, sadəcə dərs oxuyum və bu günə gəlir. Və mənimlə dərs oxu mənimlə eyni yaşda olan və mənimlə eyni statuda olan biri olsun və dərs də oxumuyor, indiyə qədər heç bir şey etməyib, ifadə bir görə üzr istəyirəm, avara-avara gəzib və gəlir məndən eyni maaş alır. Bu nə qədər ədalətlidir? Deyil. Yəni, ədalətli, heç ədalətli deyil. Ona görə bax, bu minəsi bunu göstərir. Yəni, əgər hansı bir səviyyə, zaten sosializm sistemi gəlib oturmadı, 70 ildən daxıldı, belə də olmalıydı. Başqa cür mümkün də deyilir. Ona görə də kapitalizm və qarşı sistemin, hətta qarşı sistemin daha üstün olduğunu düşünə bilərəm. Daha doğrusu, iqtisadçılar da belə düşünürlər.
Bəli, birinci prinsip insanlar seçimlərlə özləşir. Yəni bir şey seçdiyində digərindən vaz keçməkdən söhbət gedir. Cəmiyyətin üzləşdiyi digər bir seçimlər səmərəlilik və ədalət arasındadır. Mən bəlkə sizə deyim ki, bu bölüşüm və paylama dediyimiz var. Bax, bu olur. Yəni səmərəlilik cəmiyyətin qıt olan qaynaqlardan maksimum faydanın əldə etdiyi ifadədir. Ədalət isə həmin qaynaqlardan əldə edilən faydaların cəmiyyət üzvləri arasında ən adil şəkildə bölüşdürülməsi mənasını gətirir. Baxın, ən adil şəkildə bərabər demir. Ən adil şəkildə bölüşdürülməsini gətirir. Yəni ədalətli iqtisadi rifahın cəmiyyət üzvləri arasındakı adil sürətdə bölüşdürülməsi xüsusiyyətidir. Başqa sözlə, iqtisadi bir piroq şəklində təsəvvür etsə, səmərəli bu piroqun həcmi ədalət isə onun necə bölüşdürülməsini göstərir. Yəni, bax. Bu piroqun, yəni səmərəlilik nədir? Piroqun həcmi dediyimdə, mənim piroqum bu nədərdir, yoxsa bu boydadır? Bizim səmərəlilik budur. Ədalət nədir? Bu piroqun bölünmə şəklidir. Mən bunu necə bölürəm? Kimə nə qədər bölürəm? Kim nə qədər payından alacaq? Və yaxud bu hissə nə qədər alacaq? Biliriz. Bax, bölüşüm və paylanma. Yəni, ədalətli bölüşmə, ədalətli paylanma söhbəti əsasən qarışıq sistemlərdə özünü göstərir. Çünki istər-istəməz kapitalizmdə güclü zəifi yeyir. Və yaxud belə bir şey var, Karl Marx'ın dediyi bir söz vardır ki, kapitalizm kölgəsini sata bilmədiyi ağacı belə kəsir. Yəni, düşünün ki, əgər sən zəifsənsə, kapitalizmdə inkişaf edə bilməyəsən, yəni baxıb çıxıb gedərsən və yaxud güclü satın daha çox işləyərək daha güclü ola bilərsən. Yəni, burada ədalət biraz uzunmuş ola bilər. İkinci prinsip, bir şeyin dəyəri onu əldə etmək üçün imtina olunanlarla ölçülür. İnsanlar bir-birini əvəz edən, bir də bir şey deyim, bu 10 prinsipi biz dərslərimizdə hər prinsipi görəcəyik. Yəni, mən sizə gələn dərslərdə oxudurca, mən sizə deyərəm ki, bu filan prinsipidir, bu peşman prinsipidir. Yəni, 10 prinsip, həqiqətən, iqtisadiyyatı 10 prinsipdə izah etmiş bir insanı mən görürüm. Çox gözəl şəkildə izah etmək, yəni. İnsanlar bir-birini əvəz edən seçimlərlə qarşılaşdığına görə hər hansı bir qərarın qəbul edilməsi üçün bir neçə alternativ qərarını gətirə biləcək fayda və məsrəflərin müqayisəsi zəruridir. Bax, fayda və məsrəflərin, yəni sən bir qərar seçdiyində bir alternativ sözünü yəqin ki, bilirsiniz. Yəni, bir neçə müxtəlif qabağınızda seçim var. Yəni, məsəl üçün, mən bunu, sadəcə telefon alırsınız. Telefon alarkən, siz getmişsiniz Samsung almağa, məsəl üçün. Düzdür, 400 manatlıq Samsung bu yaxşıdır, yoxsa sizin qabağınızda başqa telefonlar da olacaq. Xiaomi olacaq, Nokia olacaq, və yaxud LG olacaq, və yaxud, Human olacaq və bir sürü telefonlar olacaq. Düzdür, baxın, bunlar alternativlərdir. Bu alternativ sözü o deməkdir. Alternativ dəyər dediyimizdə bir əşyanı alternativlə onu əldə etmək üçün imtina olunanlarla ölçülür. Yəni, tutaq ki, mən necə deyək? Bax, belə bir şey deyək. Telefon almaq istəyirsiniz. Yəni, telefonla deyək. Telefon almaq istəyirsiniz. Telefon almaq üçün neyəsiniz? Bütün, əgər işləyirsinizsə, işləyərsiniz bütün günü, ortalama maaş, deyək ki, minimum maaş, 250 manat, belə minimum maaşlarına götürək. Bir 400 manatlıq telefon almaqdan ötürü siz ən azından bir ay yarım işləmək məcburiyyətindəsiniz. Heç nə yeməsəz, içməsəz, bir ay yarım işləyib o pulu yığmaq məcburiyyətindəsiniz. Baxın, sizin indi o alternativ dəyər dedir. Yəni, əgər o sizin aldığınız telefon o dəyərə dəyərmi? Bax, siz bunu seçməlisiniz. Yəni, siz ay yarım işləyib bir dənə telefon almaq üçün ay yarım işləməyə dəyərmi? Bunu göstərmək istəyir. Ali təhsil almaq və ya almaq üçün hər bir qərarı verərkən, qərarı verən, hər bir mümkün qərarı, alternativ dəyər, nəzər almaq məcburiyyətindədir. Məsələn, bu nədir? Mən ali təhsil alıram, almağı fikirləşirəm, məsələn. Hələ mən 11-ci sinifə və ali təhsil almağı fikirləşirəm. Mənim alternativ dəyərim nədir? Mən bir ali təhsil ala bilərəm, işləməyəcəm, bir də ali təhsil almayacaq, işləyəcək. Bunların hansı belə dəyər qatır? Mənim ali təhsilim olsa, mən daha yüksək vəzifədə işləyib, daha yaxşı maaş ala bilərəm 4 il sonra.
Ay təhsilim olmasa, aşağı bir vəzifədə işləyəcəm və gəlirim aşağı gəlir olacaq. Məsələn, gün əminim, gəlir 250 manat olacaq. Halbuki mən 400 manatlıq və ya 500 manatlıq bir işə girə bilərəm. Və yaxud, ali təhsilimi bitirdim. Ali təhsildə diplomum var və mən magistra verib verməmək qərarına gəlmişəm. İndi mən bunun alternativini seçməliyəm. Mən artıq 2 il aha artıq oxumalıyam. Və 2 il artıq da oxumadığımda alternativ məsələn 400 manatlıq maaş var. Magistr oxuduğumda artıq müəllimlik də edə bilərəm öz ixtisasım üzrə məsəl üçün. Öz ixtisasım və 200 manatlıq burdan əlavə qazana bilərəm. Bu mənim illik qazancımdır. Və üstəlik mən bunu qiyabi olaraq doktoranturaya artıra bilərəm. Oradan doktorant maaş ala bilərəm. Üstəlik İşte elmlər doktoru ala bilərəm, fəlsəfə doktoru oxuyuram, sonra elmlər doktoru ala bilərəm və professorluq alıb daha yüksəyə qalxa bilərəm. Halbuki bu magistrdan sonrakı pillələrdə işləyərək həll edə bilərəm. Və yaxud da magistrda oxuya-oxuya part-time iş tapa bilərəm. Çünki magistr şeydən daha rahat, bakalavrdan daha rahat. Çünki böyümüş olursan, özünü idarə edir, daha yaxşı idarə edə bilirsən və öz gücünü daha çox artıra bilirsən, belə deyək, öz təcrübəmdən deyirəm, bilmirəm, bəlkə də hər kəs belə deyil. Bu şəkildə artıram və mən hansını seçməliyəm? Mən universitet oxumağı seçdim və sizə də bunu məsləhət görürəm, yaxşı şəkildə oxumağı, magistr oxumağı, istəlik artırmağı və yaxşı yerlərdə işləməyinizdir, yəni alın gücü ilə işləməyinizdir. Çünki hal-hazırda istər olsun kapitalizm olsun qarışıq sistemində, qarışıq sistem özü də kapitalizmə çox yaxın bir sistemdir. Yəni sosializmlə çox kapitalizmə yaxındır, çünki dünya kapitalizmə doğru çox yaxın bir. Deməli, ona görə də ağıl gücü hər şeydən üstündür. Hətta Steve Jobs. Steve Jobs deyirdi ki, mən pul qazanmaq istəyəndə düşünürəm. Yəni oturub düşünürəm. Fikirləşən artıq nə qədər yaxşı bir şeydir. Rasional insanlar marjinal faydanı düşünürlər. Rasional insan, yəni ağıllı insan marjinal faydanı düşünür. Marjinal nədir? Marjinal sözü mən sizə bir izah edeyim ki bunu daha yaxşı anlayasınız. Marjinal kiçik-kiçik dəyişmələr deməkdir. Əsasən bunu indi marketing dərsimizdə biz görək ki, baxın, marjinal fayda dediyimizə nə nəzərdir? Var ya, və yaxud marjinal qazanc dediyimizə nə nəzərdir? Amma bir yerdən başlamışıq, düzdür. Bir yer, bir yüksəlmə istəyiriksə xırda-xırda yüksəlməkdir. Məsəl üçün, 100 min dollarla işə girişmişik. Bir şey istehsal etmişik. Məsəl üçün, nə istehsal edək? Telefon. Telefon istehsal etmişik. Amma artıq bu telefonu texnologiyaların inkişafına görə daha yüksəyə qaldırmaq istəyir. Ona görə də biz birbaşa 100 milyon üstündə 1 milyon dollar artırmırıq. Yenə artırırıq 100 milyon məsələn ya da 50 milyon dollar. 50 milyon dollar qoyaraq məsələn. 50 bin dolar qoyaraq biraz daha yüksəl. Sadəcə 2 dənə yeni application yürüləmiş olaraq. Və bu xırda-xırda yüksəlmələr məni daha çox yüksəyə qaldıracaq. Nəinki birdən-birə bu şəkildə. Çünki əgər tutmasa, mənim istehsal etdiyim məhsul tutmasa, mən bundan baxıram. Məsəl üçün, Samsung'un son çıxartdığı qatlanan telefonu necə olur? Baxdı. Yəni, çıxdığı anda sensoru xarab oldu və heç kəs onu almadı və çox aşağı, yəni birbaşa düşdü o şey. Düz indi, Samsung şirkəti yüksək gəlirli bir şirkətdir, digər məhsullarının gəlir əldə edir, amma onun istehsal etdiyi həmin məhsul ona minusdur. Yəni, sırf onun adına minusdur o şeydə. Baxın, marjinal fayda budur. Yəni, xırda-xırda bilmələr və yaxud xırda-xırda, balaca-balaca fayda əldə etmək, qazan əldə etmək. İndi baxaq, marjinal faydanı düşünmək nədir? İqtisadçılar mövcud fəaliyyət planındakı kiçik artımlara səbəb olan əlavələrə marjinal dəyişmə deyirlər. Başqa sözlə, marjinal dəyişmə fəaliyyət planındakı kiçik düzəlişlərdir. Kimi də ifadə etmək olar. Yəni,
sən həyatında çox qılanda xırda-xırda dəyişikliyirsən. Birdən-birə özünü çevirmirsən 180 və ya 180 dərəcə. Ağıllı bir qərar verən şəxs hər hansı şərtdə yalnız onun marjinal faydası, marjinal maya dəyərini üstələdikdə həyata keçirir. Yəni marjinal fayda mənim bunun marjinal dəyəri. Yəni mən buna o kiçik dəyəri verdiyimdə mən ondan o marjinal faydanı ala biləcəm yoxsa yox. Bax bunu götürmək olar. Məsələn daha anlaşılır bu şəkildə deyə bilərik. Elə o təhsil almaqla almamağın üstündə göstərə bilərik. Təhsil almaq sənə nə qədər marjinal fayda verəcək? Nəyə faydasını verəcək? Baxın, birincisi sənin maaşın yüksək olacaq. Halbuki 6 il işləməmisən. İkincisi sənin daha yaxşı IQ yüksək olmuş olacaq. Çünki istərsən sən universitet oxumusan, magistr oxumusan və o insanların arasında olmusan. Sənə hətta professorlar dərs dediyində artıq onlardan bir həyat dərsi almış olursan, istər-istəməz bu sən onu bilinçaltı olaraq qəbul edirsən, o insanın hərəkətlərinə baxırsan, o insanın professorudur. İstərsən bu insan bir yerlərə gəlib çıxıb artıq. Onun kimi davranmağa çalışırsan, onun kimi danışmağa çalışırsan, onun etdiklərinə baxaraq hərəkət etməyə başlayırsan və bu səndə yüksək, müsbət təsirlər göstərmiş olur. Və bunun faydası, yəni o marjinal faydalar dediyimiz, bax görürsünüz, xırda-xırda faydalar. Marjinal fayda, marjinal maya dəyərindən daha üstün olur. Halbuki məsələ üçün sən ora pul ödəyib onu oxursan. Üstün magistrdə çox az adam pulsuz oxuyur, çünki çox az dövlət sifarişli yerlər vardır. Amma marjinal faydası çox yüksəkdir insan üçün. Ona görə buna həyatınızda və iqtisadi bir quruluş olaraq nəsə bir şirkət açdığınızda və yaxud bir parça təhsil müəssisəsi belə açdığınızda, bir kurs açdığınızda belə diqqət etməniz gərəkir ki, mən bunu marjinal maya dəyəri verirəm, bu müəllimi götürürəm, bu müəllim mənə nə qədər faydalı olacaq. Sənin müəllimin güclü olduğunda sənə gələn tələbə də çox olmuş olacaq və sən orada qazanmış olacaqsan. Baxın, görürsünüz, faydası maya dəyərindən üstün götürülmüş olur. İnsanların stimullara cavab verirlər. İnsanlar fayda və məsləhətləri müqayisə etmək, vasitəsilə qərar verirlərini görə fayda və məsləhətləri dəyişdiyi təqdirdə insanların davranışları da dəyişə bilir. Başqa sözlə desək, insanlar stimullara cavab verirlər. Misal üçün, almanın qiyməti qalxdıqca, almanın alınması üçün məsləhətlər artdığına görə insanlar daha çox armud yeməyə başlayırlar və alma yeməyə qərar verirlər. Baxın, başqa bir şeylə də stimullara cavab verməyə başqa bir şey misal olaraq sizə izah edeyim. Bir şirkətiniz var. Bir şirkətdə siz stimulu necə əldə edə bilərsiniz? Məsəl üçün, bir Amerikan şirkətində CEO gəlir. CEO yəqin ki, bilirsiniz də idarə edən, şirkəti idarə edən, yəni şirkətin sahiblərindən bir pillə aşağıda olur. Yəni şirkətin, hər şirkəti sahibi özü idarə etmir, CEO idarə edir. CEO gəlir və baxıb görür ki, verimlilik yoxdur. Bu verimliliyin olmağı üçün nə edə bilər? Mənim işləyir və axşam çıxanda deyir ki, hər kəs gəlsin parkingə. Parking bilirsiniz də maşınları park eləyən yerə, yəni saxladıqları yer şirkətin işçilərinin. Parkingə gəlsin və hər kəs işdən çıxıb gedir parkingə görür ki, bir dənə boçkanın içində. Alıb qalıyıb və yanında meyvələr, içəcəklər, yəni spirtli içəcəklər, pizza, burger, yəni belə açdırmalıq şeylər var. Və bunlara nə edirlər? Gəlirlər, danışırlar, görürlər, içirlər, yerlərlə, nə edirlər, sonra danışırlar, hər kəs edir. Və bir həftə ərzində CEO baxıb görür ki, verimlilik artıb. Verimlilik yəni, yəni sən bir işi görə bilərsən, amma o işdə verimlilik olmaya bilər. Yəni, o işi düzgün görmürsən. O qədər sıxılırsan ki, işdə artıq işlədiyin şeyin səhvini belə görmürsən. Amma artıq sənin yüksək, ruh yüksəkliyin olduğunda işləyəndə də rahat işləyirsən. Deyirsən, görürsən, o arada tez işləyirsən, yoxluyursan, baxırsan, qoy bir də baxırsan ki, qoy mən, bax, stimul gəlmiş olur. Hə, mən CEO mənə dəyər verir, qoy mən də onun işini yaxşı görmüş olur. O, bu şəkildə stimullara cavab vermək belədir. Məsələn ki, bizim tələbələrdən müddət, sizlərdən müddət. Sizi necə stimullaşdırmaq olar? Məsələn ki, mən öz tələbələrimi bilir də, nəyədə dərs edirəm, bilir. Məsələn, baxar, bu uşaqla dərsə durmaq istəmir, danışmaq istəmir dərs, neyəm? Deyirəm ki, məsələn, ilk dərsə duranlar bir bal yüksək yazacaq. Yəni, bu bir bal heç kəsi
yani şey eləməz, təsir eləməz əslində, amma uşaq üçün, uşaq psixologiyası üçün o çox yüksək bir şeydir. Hətta tələbə psixologiyası daha yüksək bir şeydir. Məsəl üçün 6 alacağı yerdə 7 alır və ya 7 alacağı yerdə 8 alır. Bir bal yuxarı. Bu özü bir stimuldur. Və yaxud belə deyək. Mən özümdən bir misal göstərim. Bizdə magistrda oxuyanda deməyidir. Magistr oxuduğumuzda və bu axşam dərsləri idi və axşamda heç kim dayanmaq istəmirdi. Onda çıxırdıq və onun yarısından başladıq ki, mənim, bizim raxımız gerək edər, bəhsdə filan, heç məkən deyilə, dəlim dedi ki, bizi stimullaşdırmaq üçün. Acıq deyirdi, həmşə uşaq dərsdən qaçmaq üçün deyirdi, acıq. Amma bəlim neylədi? Bir gün gəldik, gördü ki, stol dolu pizza və qazlı içəcəklər. Ömür pizza yedik, qazlı içəcəklərimiz içdi və həmin gün heç bir şey demədik, məlim. Siz gələn dərslərdə deyirəm, onlar qabaq içə demiş. Yəni belə stimulları simulaşdırma. Yəni siz də bir şirkət açdığınızda və yaxud bir adi kurs açdığınızda, yəni hər biriniz müəllimliyi oxuyursunuz və yaxud səfərin fransız dilləri və məktəbə qədərdir. Məktəb qədərdə məsələn bağça açıb və yaxud kreş deyirlər də, türklər o kreş açıblar. Siz necə stimulaşdırarsınız uşaqlarınızı və yaxud müəllimlərinizi və yaxud valideynləri? Ki sizin şeyə belə deyək. Sizin kreşə və yaxud sizin tədris mərkəzinizə gəlsinlər. Bu sizin sualınız olsun. Xahiş edirəm, hər kəs öz sualını, cavabını hazırlayıb mənə göndərsin. Ticarət hər kəs üçün faydalı ola bilər. İkincisi, prinsip 5. Yaponiyanın dünya iqtisadiyyatında ABŞ-la rəqabət apardığı yəqin ki, işitmişsinizdir. Bəzi cəhətlərdən bu hərəkətdən də belədir. Məsələn, bir Amerika və ya Yaponiya şirkətləri eyni mallarda istehsal edilir. Məsələn, avtomobil bazarında Ford və Toyota eyni müştərilər üçün rəqabət aparır. Kompüter bazarında Comfort və Toshiba müştərilərini qazanmaq üçün bir-birlə mübarizə var. Bu nə deməkdir? Faydalı ola bilər, nədir? Baxın. Burada biz rəqabətdən söhbət gedir. Amerika və Yaponiya bazarında ki, rəqabətdən söhbət gedir. Yəni, Ford və Toyota hər ikisi maşındır və Comfort və Toshiba hər ikisi maşındır. Bunlar rəqabət aparırlar, düzdür, tüm dünyada. Məsələn, fikirləşir ki, biri görürsən Toyota alın, yoxsa Ford alın. Bunu nəyə görə seçirsən? Faydalılığa görə seçirsən. Mən istehlakçıyam, bunlar istehsalcıdır. Mən istehlakçıyam, baxan görəm, mən burada hansından daha çox fayda əldə etmiş olaraq, minimum xərclə. Məsələn, Ford ilk hidro şey çıxardı, maşın çıxardı, düzdür. Və yaxud, baxardı, hansı daha çox benzin istifadə edir? Mənə az benzin istifadə edəni lazımdır. Və yaxud, kompakt və toşib var. Hansı mənə daha yaxşı istifadə etməyə və daha rahatlıq yaradacaq? Məsəl üçün, mən mühazirə edirəm və yaxud hər hansı bir özümün şəxsi işlərlə məşğulam və yaxud universitetin işlərlə məşğulam, bu zaman dolmasın, daha sürətli işləsin və hər bir proqram geçsin orada. Məsələn, bilirsiniz, yəqin ki, bu dizayn proqramları çox ağır proqramlardır. Onlar hansı, məsələn, mənim üçün az lazımdır. Tutaq ki, Toshiba-dır. Toshiba lazımdır ki, daha sürətlidir və daha ağır proqramları götürebilir. Və bunun yanı sıra, bu rəqabətin yanı sıra bunlar ortaqdırlar. Necə? Məsələn, Toyota yeni bir şey çıxarır. Anadır, primitiv bir şey. Toyota-daydı, səhv eləmirəmsə, Toyota-daydı. Amma hansı markasındadır bilmirəm. Deməli, arxa bagajı açmaq üçün Toyota onun içərisində basırsan, yəni o bir var ortada həmişə olur, onda yox. Qıraqda oradan basırsan, arxa bagaj açılır. Yəni, fərqli bir şey, ən azından xırda bir fərqdən söhbət gedir. Yəni, bu, Toyota şirkəti bunu istehsal edəndə Ford fikirləşir, qoy, mən belə bir şey istehsal edir. Və yaxud kompaktdan Toshiba, bunlar biri inkişaf etdi ki, o bizi də inkişaf etməyə başlayır. Və yaxud sizə daha yaxşı bir misal çəkim, daha yaxşı anlaşılır bir misal çəkim. Apple, Samsung şirkətlərini götürək. Apple da Samsung düzdür, hər ikisi Çində istehsal olunur və ya Koreyada istehsal olunur və düzdür, ayrı-ayrı firmalardır. Amma necə?
Apple istehsal edir, Samsung da ondan istehsal edir. Apple istehsal edir, Samsung da eyni şeyden istehsal edir. Yəni, Samsung'da əvvəl necə idi? 2009'a qədər, 2009'da çıxmışdı. İlk Samsung'un sensor telefonu 2009'da çıxdı. Ondan qabaq iPhone'da var idi. 2009'da iPhone 3 çıxmışdı. 2 idi ya, 3 idi səhvələrdə, 3 idi, iPhone 3 idi, Apple 3. Apple 3 çıxdı, amma ona 2009'da sensor Samsung 3 çıxdı. Necə? Bunlar rəqibdirlər, amma rəqib olmalarına baxmayaraq, hər ikisi özünü inkişaf elətdirir. Daha yüksək inkişaf etdirməyə çalışırlar ki, daha çox satış əldə etsinlər. Bax, bu yəni, ticarətdə hər kəs üçün faydalı olur. Yəni, həm Samsung, həm Apple qazanır. İndi onların fərqi çoxdur. İndi onun marketingində də biz görəcəyik. İstehsalında da görəcəyik ki, məsələn, Apple ildə bir dənə çıxardır. Samsung kamasa ayda bir dənə haradasa. Ayda bəlkə də iki dənə, üç dənə çıxardır. Çox fərq etmirəm. Bunun səbəbi nədir? Kim üçün istehsal etməyə baxırlar? İndi biz onu marketing dərsimizə daha yaxşı görəcəyik. Bayaq da sual var idi, kim üçün istehsal edirlər? Yəni, hər birinin özünün alıcı kütləsi vardır. Ticarət hər kəs üçün faydalı ola bilər. Biz bunu dedik ki, öncə ticarət olan hər kəs üçün faydalı ola bilər deyə. Ailələr kimi ölkələrdə bir-birlə ticarət etməyə imkanda faydalanırlar, ticarət nəticəsində ixtisaslaşa bilir, daha geniş əmtəl və xidmət seçiminə nail olurlar. Yaponlar, fransızlar, misirlər, Brazil və s. ölkələr dünya iqtisadiyyatında rəqiblərimiz olduqları dərəcədə həm də bizim ortaqlarımızdır. Artıq qəm bazarlar, bazarlar iqtisadi fəaliyyəti təşkil üçün yaxşı üsuldur. Bazar iqtisadiyyatı çoxlu mənsizə və ailə təsərrüfatlı əmtəl və xidmət bazarlarında qarşılıqlı münasibətdə olarkən, verdikləri müstəqil qərarları vasitəsilə sərbəstsər bölüşdürülən iqtisadiyyatdır. Mərkəzi planlaşdırma sisteminin olmaqları bütün qərarları şəxsi maraqlara xidmət etməsinə baxmayaraq, bazar iqtisadiyyatı cəmiyyəti ümumi iqtisadi rifahına, artıran iqtisadiyyat sistemləri qurmaqda əhəmiyyətli müvəffəqiyyətlərə nail ola bilmişdir. Fəaliyyəti, deməli, 1776-cı ildə Adam Smith özünün dövlətlərin sərbəstləri mahiyyəti və səbəblərinə baxış adlı əsərində iqtisadi nəzəriyyədəcə ən məşhur fikri irəli sürmüşdür. Biz bayaq bu fikri demişdik. Bazarlarda qarşılıqlı əlaqədə olan təsərrüfat və şirkətlər sanki gözə görünməz əl tərəfindən arzu olunan nəticələrə doğru yönəldir. İqtisadi nəzəriyyəni öyrəndikcə, qiymətlərin iqtisadi fəaliyyəti idarə etmək üçün gözə görünməz əlin istifadə etdiyi bir alət olduğunu biləcəksiniz. Qiymətlər həm bir malın cəmiyyət cümlələrini, həm də bu malın istehsalının cəmiyyətə nəyin bahasına başa gəldiyini göstərir. Mərkəzi planlaşdırıcılar iqtisadiyyatı məhz buradakı gözün görünməz əl nəzərə almadan idarə etməyə çalışdıqlarını görə uğursuzluğa düçar oldular. Bu, bayaq bizim dediyimiz, o bazarın özünün qiymət təyin etmə funksiyası var. Bax, bu gözə görünməz əldir. Yəni, bazar özü zaten bunun dəyərini verəcək. O dəyərdə necə verilir? Bizim o tələb təklif analizimizində olacaq, orada daha yaxşı izah etmiş olacaq bu şeyi. Necə yəni, mən bunu istehsal edirəm, bunun millətə faydası nə qədərdir? Mən götürüm bunu istehsal edim, boyum 500 manat. Kim alar onun qiymətini? Kim alır? Heç kəs almaz. Çünki ehtiyac yoxdur. Mən bundan o qədər fayda əldə etmirəm axı. Məsəl üçün, baxın, indi artıq demək olar ki, kompüterlərdə telefonların qiyməti eyniləşir. Belə idi, yox. Əvvəl kompüterlərin qiyməti daha yüksək idi. İndi artıq demək olar, hətta elə telefonlar var ki, kompüterlərdən baxan. Yəni, o dərəcə bu nəyin göstəricəsidir? Bu faydanın göstəricəsidir. Yəni, mən telefonda zaten kompüterdə gördüyüm hər işi telefonda görə bilirəm. İstəsəm, Word-də istifadə edə bilirəm, yəni ofis proqramlarını da istifadə edə bilirəm, mailimi göndərirəm, işlə nə qədər olan şeylərimi deyim, mailimi də göndərirəm, mailimi də alıram, zəng edirəm, hətta kompüterdən əlavə olaraq zəng edirəm, danışıram. Hətta əvvəl məsələn, o vaxtda Skype var idi, hər kəs görüntülü danışmaq üçün Skype-dən istifadə edirdi. Sonra isə necə oldu? Telefonlarına artıq görüntülü danışıqlar çıxdı. Əvvəl Line, sonra WhatsApp. İndi artıq istəsən Instagramda da var, Facebookda da var, hətta telefonun özündə də yəni görüntülü qizma olur. Yəni bu qədər faydalı ikən, mən niyə kompüterə bu qədər pul verim ki?
Yəni hər kəsə kompüter ehtiyacı olmur. Tələbəyə ehtiyac olur. Məsələn, Cüneyt Əfəyev informatika müəllimliyində oxuyan bir tələbəyə kompüter ehtiyacı var. Çünki onun informatika problemləri, o C++-dır, Basic-dir, sonra Pascal-dır və yaxud başqa yenilərə çıxıb artıq bizim dövrümüzdə tutarım. Yəni bu proqramları işləmək üçün kompüter ehtiyacı var, amma digərlərinin çoxunun ehtiyacı yoxdur. Mən məsələn tələbələrdə görürəm. Artıq biz onlar bəziləri mühazirələri belə çıxartmırlar. Telefondan oxuyurlar. Baxın, görün nə qədər faydalanırlar bir telefondan. Onda onun qiyməti niyə yüksək olmasın ki? Yəni kompüterdən daha yüksək olmaq məcburiyyətindədir. Və bu yüksəkliyi də tətbiq edənlər belə görür, gözə görünməz əlin göstərdiyi qüvvədir. Yəni iqtisadiyyat bazarda göstərilən qiymətlər. Bəzən dövlətlər bazar fəaliyyətinin nəticələrini yaxşılaşdıra bilər. Gözə görünməz əl adətən sərbəxtlərin səmərəli şəkildə bölüşdürülməsinə nail olsa da, bu həmişə belə olmur. Bazarların kənar müdafiə olmadığı halda sərbəxtlərin səmərəli bölünməsinə nail ola bilmədiyi bir vəziyyəti təsvir etmək iqtisadçılara bazarın iflası təminindən istifadə edirlər. Bazarın iflasının mümkün səbəblərindən biri müəyyən bir şəxsin hərəkətlərinin onunla birbaşa əlaqədə olmayanlar lifamla təsiri əks etdirən yan tərəf təsirlərin mövcud olması. Baxın, bu bazar iflasdır. İndi bazar dediyimizdə sadəcə kartof, soğan, çörək, pesop, balan satılan bazarı nəzərdə tutmuyor. İndi bazar bir iki dərs, üçüncü mühazirəmiz sırf buna ibarət olacaq bazara. Bazarın yaranmağı, bazarın formalarından asılı olacaq. İndi baxaq bazarın iflasına. Mən sizi bazarın iflasında bu misalını göstərə bilərəm. Baxın, üç dənə telefon götürür. Nokia, Samsung və Apple. Nokia telefonları 2009-a qədər çox yaxşıdır. Çox yüksək səviyyəli idi, çox yüksək səviyyədə istifadə olurdu. Demək olar ki, hər kəs Nokia-dan istifadə edirdi, hətta görürüm, falan da var idi, amma onlardan istifadə edən var idi də, çox deyildi. Nokia daha çox idi, yəni Nokia bazarı demək olar ki, indiki iPhone bazarının yerində idi. Nokia bazarı necə iflas etdi? Baxın, Nokia bazarı iflas etməyin əsas səbəblərindən biri, bazar axınının dəyişməkdir. Baxın, bazar axının dəyişməyi nədir? Bazar axının dəyişməyi odur ki, bir bazardan digərindən sürətli bir keçid. Yəni, iPhone çıxan necə oldu? Yəni, Nokia necə idi? Knopkalı bir telefonuydu və o vaxt hətta axırıncıları Y71, Y72-di, 2009-da Y72-də olanda deyirdi, ayda Y72 işlədir, bax, belə idi. Amma necə oldu? Apple çıxdı, Apple üçüncüsü çıxdı və Samsung keçdi o tərəfə. Bazar axını sensora doğru dəyişdi, yəni sensora keçdilər. Və sensora keçdiyi halda Nokia bazarı batmağa başladı. Çünki sensor daha rahat idi. İstifadəsi daha rahatdır və getdikcə Nokia sensorda sürətli şəkildə inkişaf etməyə başladı. Yəni sadəcə sensora keçmədilər. Telefonun içərisində artıq hər şeyi birləşdirdilər və ora başqa applicationlar, məsələn WhatsApp kimi, Facebook kimi, Instagram kimi applicationlar, yeni applicationlar yüklənməyə başladı və istifadə olunmağa başladı və bunun nəticəsində Nokia bazarı iflas etdi. Hətta belə bir lətifə də var, yəni başınız qarışsın deyə danışım. Deməli, Nokia, Samsung və Apple imtihan verirlər. Apple başlayır yazmağa, Samsung ona baxır, göçürür, baxır, göçürür. Nokia-da belə başını tutub saxlayır da ki, ayda qaldım belə. Yəni, baxın, budur. Yəni, Samsung Apple-ın kopiyasıdır praktikdə. Nokia isə batdı. Nokia düzdür. Sonradan Nokia çıxartdı sensor telefondan, amma yenə də əvvəlki ixtişamına qayıda bilmədi. Belə də o köçürmə məsələsində nədən çıxıb Samsung-un Apple-dan bu sensorları, yəni o gələn dərsimizdə görəcəyik, patentlər falan deyilə. Axı, Apple-ın özünün patenti olur onu kəşf etdiyində, artıq ona bir patent alır ki, bu mənimdir, yəni mənim kəşfimdir. Əgər o patentdən kimsə istifadə etmək istəyirsə, mütləq Apple şirkətinə bir göstərilən, yəni müqaviləsində, o patenti alarkən müqavilədə göstərilən məbləğdə pul ödəməlidir. Samsung isə belə bir şey etmir. Etmədiyinə görə, Apple şirkəti Samsung şirkətini məhkəməyə verir və məhkəmənin budur. Qudarkən 1 milyonu nə qədərsə pul ödəməli olur Samsung şirkətində Apple-a təzminat deyək. Həmin təzminatı da qəpiklərlə, yəni qəpik-qəpik bütün bir kamaza yığır, göndərir ki, şeydir,
yük maşını deyəndə bir yük maşını da yığdım, qəpik-qəpik göndərdim. Yəni bu şəkildə Samsunda olan qısa salmış olur. Yəni bazarın iflasını yəqin ki başa düşürsünüz Nokia bazarında. Yəni Nokia bazarı iflas etdi. Çünki bazar axını dəyişmiş oldu. Tamamilə bazar axını dəyişmiş oldu. Yan tərəfin klasik misalı ətraf mühitin kişilənməsidir. Bazarın iflasının mümkün səbəblərindən digəri hər bir şəxsin və ya kiçik qrupun bazar qiymətlərinə hədsiz təsir edə bilmə imkanı. Başqa sözü bazar gücüdür. Apple-ın bazar gücü, məsələn, bazar gücü Apple-da dəhşət yüksəkdir. Məsələn, şəhərin bütün sakinləri suya ehtiyacı olduğu halda şəhərdə yalnız bir quyu mövcuddursa, bu halda quyunun sahibi heç bir rəqabət rəqabət isə gözə görünməz əlli şəxslərin mənafelərini nəzarətini saxlamaq üçün adətən etibar etdiyi bir alətdir. İndi biz bunu 4-cü mühazirəmizdə görək ki, bu nə deməkdir? Bu intisarçılıq demək. İntisarçılıq odur ki, yəni sadəcə səndədir onun patenti və yaxud onun istifadəsi su qurusu deməyə. Bu su qurusu, tutaq ki, 10 nəfər yaşayırıq, su qurusu sadəcə mənim həyatımdadırsa, onda mən onun intisarçısı sayılıram. Yəni digərləri məndən asılıdır. Mümkün deyil ki, başqası gedib onu ala bilsin. Yəni almağa yeri yoxdur zaten. O zaman mən intisarçı sayılıram və intisarçılıq olduğu vaxtda, yəni o zaman yəni rifahı qorumaq çox çətin bir məsələdir. Gələn dərslərimizdə daha yaxşı görmüş olacağıq. Bütövlükdə iqtisadiyyat necə işləyir? İndi biz iki hissəni baxdıq, indi keçirik bütövlükdə iqtisadiyyatın necə işlədiyini. Biz şəxslərin qərar vermə prosesini, sonra isə aralarındakı münasibətlərə nəzər saldıq. Bütün bu qərar və münasibətləri bütövlük iqtisadiyyatı təşkil edir. Yəni qərarı necə deyir? Alternativləri seçdi, alternativ qərarlardan bir dərəsini seçdi, ən optimalını seçdi, optimalda bilirsiniz, ən uyğun, ən lazım olan deməkdir. Və aralarındakı münasibətlərdir, yəni o rəqabətin yarandığı halda belə onların hətta rəqib olmadığı bir işgüzar fəaliyyətdə olduqlarını nəzərə saldıq, sonra intisarçılıqdan danışdıq, bu şəkildə aralarındakı münasibətlərdən də danışmış olduq və bütün bu qərar və münasibətləri bütöv bir iqtisadiyyatı təşkil edir. Son üç prinsip iqtisadiyyatın bir bütöv olaraq işləməsi ilə əlaqədərdir. Ölkədəki həyat səviyyəsinin həmin ölkənin əmtəə və xidmətlərini istehsal etmək qabiliyyətindən asılıdır. Dünyada həyat səviyyələri arasındakı fərqlər heyrətləndiricidir. Məsələn, 2000-ci ildə orta statistik Amerikanın illik gəliri təxminən 34.100 dollara bərabərdir və tarixən ildə %2 artıq artmaqdadır. Belə ilə zaman ötdükcə həyat səviyyəsində baş verən dəyişikliklərə böyük. İllər boyunca yaxud ölkədən ölkəyə mövcud olan həyat səviyyəsindəki bu cür fərqləri nə izah etmiyorlar? Cavab olduqca sadədir. Həyat səviyyəsindəki demək olar ki, bütün fərqlər ölkələrin məhsuldarlığı, yəni bir işçinin hər saat başına istehsal etdiyi əmtəə və xidmətlərin miqdarı ilə əlaqədardır. Məhsuldarlıq ilə həyat səviyyəsi arasındakı əlaqə dövlət siyasəti üçün də mühüm əhəmiyyət daşıyır. Həyat səviyyəsini yaxşılaşdırmaq üçün siyasətlər işlərinin təhsilli olmalarına, istehsal alətlərinin mövcud olan ən nazik texnologiyaya sahib olmalarını təmin edib, məhsuldarlığın artmasına nail olmağa çalışmalıdır. Baxın, bu mövcud olan ən nazik texnologiyalara sahib olmaq nədir? Adi primitiv bir şey deyil. Əgər bu texnologiyalar bizdə yoxdursa, bizim universitetlərdə oxuyan tələbələr nə qədər təhsilli ola bilərlər? Və yaxud o təhsili hansı səviyyədə gətirib şey edirlər? Tamam, nəzəri hissək, super, əla, gözəl. Bəs texnologiyanın praktik hissəsini harada kəşf edəcəyini? Baxın, bunun üçün həm təhsilli olmağa, həm o təhsilin mövcud texnologiyaya uyğun təhsili almağa ehtiyac var. İstehsal alətlərinin olmağına ehtiyac var. Yəni, o istehsal alətlərinin olmağı da, texnologiyanın yüksək olmağı da, hamısı da gəlir təhsilin başında dayanır. Prinsip 9. Dövlət həddən artıq pul çap etdikdə qiymətlər qalxır. Almanya 1920-ci ilin yanvarında gündəlik çıxan bir qəzetdə 30 markaya almaq mümkün idi.
Ve 2000'den az bir müddetten sonra 1922 yılı Noyabr'ın en iyi gazetinin kıymeti artık 70 milyon marka olmuş. İktisadiyatta ciddi içeri tüm kıymetler de en hacimde kalktı. Bu inflasyonun yani kıymetlerin ümumi seviyesinin yükselmesi tarihteki en iyi rekabet sağlarından biridir. Biz de hal-hazırda bu dakika İnflasiyatı istərsəməz çünkü koronavirusla bağlı inanılmaz dərəcədə iqtisadiyyatda zəifləmə gedib ve bu zəifləmənin nəticəsində inflasiya yaranacak. Çünkü bu qaçılmazdır. Qiymətlər yüksəlir. Məsələn, baxın, tutaq ki, bu qiymətin ümumi səviyyədə yüksəlməyindən söhbət edir. Bu qiymətin yüksəsinin yüksəlməyi, yəni əvvəl 30 marka, 0-30 marka alınan bir gəzir, artık 70 milyon marka alınır. Yəni da artık o 30 marka, yəni şurada bunlara ehtiyac qalmaq. Artık bir şey almaq üçün bir belə pul vermək lazımdır ki, bir dənə qəzet ala biləsən. Və bu da inflyasiyanı göstərir. Yüksək inflyasiya cəmiyyət üçün yüksək məsələlərə səbəb olduğuna görə inflyasiyanı aşağı səviyyədə saxlamaq dünya siyasətçilərin məqsədlərindən biridir. İnflasiyaya səbəb olan nədir? Demək olar ki, bütün böyük yaxud sabit inflasiya hallarında dinamçar həmişə eynidir. Pul kütləsinin artması. Bax bayaq dedim ki, pul kütləsinin artması. Yəni sənin artıq bir şey almaq üçün əvvəl 0-30 marka ehtiyacın var isə bu gün 70 milyon marka ehtiyacın var. Yəni əvvəl bir dənə tutaq ki, 5 qəpik verdiyin şeyə indi artıq 15 manat verirsən və yaxud 15 lira manatlığa ehtiyacın var. Baxın, pul kütləsi artır. Ona görə də inflyasiya yaranmış olur. Dövlət öz milli pulunun miqdarını artırdıqca pulun dəyəri düşmüş olur. Yəni, yenə dediyim kimi, hələ özümüzdən gedirdik. İnflyasiya zaten inflyasiya olmalıdır. Bunun qaçılılmazdır. Amma dünya üzərində inflyasiya 2 və ya 3 faiz arasında götürülür ki, bu normal inflyasiya. Zaten ilərisində 2 və ya 3 faiz inflyasiya yoxdursa, bu özü belə dövlət üçün çox zərərlidir. Bunu gələcək dərsimizdə görəcəyik. Ama yüksək inflyasiya artık bu özü daha zərərlidir. 3%-dən yuxarı inflyasiya, inflyasiyanın növləri var. Bu 70 milyonluq inflyasiya artık hiper inflyasiya adlanır. İnflyasiya ilə işçilik arasındakı qısa müddətli seçimlərlə özləşirik. Hökumət iqtisadiyyatdakı pul kütləsini artırdıqca nəticələrdən biri inflyasiya olur. Digər nəticəsi qısa müddətli olduğu işsizliyin azalmasıdır. İnflyasiya işsizliyi arasındakı qısa müddətli seçimi əks etdirir. Əyri bu əlaqəni ilk dəfə tətbiq edən iqtisadçı Şərəfli Filip Səylas adlanır. İndi biz Filip Səylisinə baxaq və mühazirəmizi bilmək. Deməli, Filip Səylisi bu. İnflyasiya və işsizlik arasındakı əlaqə. Deməli, baxın, inflyasiyanın yüksək inflyasiya aşağı işsizdir. Bir hissədə yüksək inflyasiyalı və aşağı işsizliyi olur. Yüksək inflyasiyanı gətirən nöqtə var. Yüksək inflyasiyanı gətirdiyi nöqtə gətirir yüksək inflyasiya. Bu çoxdur. İşçi götürənin işləndir və yüksək inflyasiyaya gəlib çıxır. O yüksək inflyasiyanı aşağı salmaq üçün neyindir? Sonra düşür aşağı inflyasiya və aşağı inflyasiya yüksək işsizliyə gətirib çıxarır. Yəni, inflyasiya yoxdur, pul yoxdur ortada və işçi də işlətməyə imkan yoxdur. Bu da gətirir aşağı inflyasiya çıxarır. Stagflyasiyon, böhran forması və stagflyasiyonun bu iki hissələ götürdü. Stagflyasiyonun biri, deməli, yüksək texnologiya və aşağı işsizlikdən götürülür. Necə? Yüksək texnologiyanın olmağı nə deməkdir? Məsələn, Yaponiyada bilirsiniz, yəqin ki, YouTube-da da baxsanız, özünüz görəcəksiniz, nədir? Robot. Robot otel var. Robot otelində sadəcə işçilər, bir neçə işçi var ki, onlar da robotdan xarab olanda onlar da texniki işçilər sayılır. Başqa heç bir şey yoxdur. Hər şey robotdur. Yəni, hər şey texnologiyayla idarə olunur. Girişdə səni robot qarşılayır, hər şey bu özün aparatlardan ödürsən, həmin kart verirlərsən, kartla liftə minirsən, girirsən, otaqı açırsan, orada paltarlar və hətta bir şqaf deyək də belə şqaf var, amma o sənin paltarlarını belə ütüləyib qalanacaq. Yeməyi və gedirsən oradan aparatdan alırsan, çayıbı, kofəbi, suyubu aparatdan alırsan, yəni hər şey texnologiyayla idarə olunur. Baxın, stagflyasiya budur. Yüksək texnologiya, aşağı işsizlik. Və böhran vəziyyətində yüksək inflyasiya, yüksək işsizlik nəticəsində stagflyasiya böhran vəziyyəti olur. Bugünkü mühazirəmiz bu qədər. Təşəkkürlər. Gələn mühazirəmizdə görüşmək üzərə. Sağ olun.